uşaqlar, bugün 3-cü sinif riyaziyyatdan səhifə 105-i birlikdə işləyəcəyik. Uşaqlar, dərsimizə keçid etmədən öncə hazırlıqlarınız haqqında qısa məlumat verək. Fərd və qrup şəklində hazırlıqlarımız mövcuddur. Əlaqə nömrəmiz 050-567-5595. İnstagram hesabımız ibtidai altdan 2 xət, sinif altdan 2 xət, hazırlıq altdan 2 xət. İnstagram hesabımızda izləməyi unutmayın. Uşaqlar, vurma vərdişləri mövzumuz davam edir. Baxırıq birinci misala, deyir ki, dairələrin ümumi sayını aşağıda kimi cədvəl tərtib etməklə tapmaq olar. Uşaqlar, burada nümunə verib 4 vurulsun 12 bərabərdir 48, ayırıbdır 4 vurulsun 10, 4 vurulsun 2 şəklində. Biz də artıq uşaqlar lövhədə çəkmişik, indi isə gəlin birlikdə həll edək. Uşaqlar, altını yazacaq bura. 10, 2 bu şəkildə. Altını yazdıq bura. 12-ni onluq və təkliyə ayırdıq. Altını vuranda ona eləyəcək 60. Altından yazırıq 60. Altını 2-yə vurduqda eləyəcək nə uşaqlar? Deməli, 12. O da, deməli, bir dənə də xət çəkməliydik. Aha, bu da nə eləyəcək uşaqlar? Deməli, 60-ın da üstünə 12 gəldik deyəcək 72. Ya da ki, uşaqlar, burada 2 dənə altın 12, 2 yazdıq. 1 yada 1 dənə altın 6, 1 də yada 7, 72. Bu şəkildə yoxluya da bilərik. Aha, 35 vurulsun 5. 5 yazdıq buradan, 30-la 5-i ayırırıq. 30, bu da 5. Deməli, 5-i vurduq 30-a eləyəcək 3 dənə 5-in 15, 150. 5-dinin 5-in 25. Uşaqlar, 50-nin üstü 25, 75, o da eləyəcək 175 şəklində. Gəlin burada, 5-dinin 5-in 25, 5 yazdıq 2 yadda, 3-dinin 5-in 15, 2-də yadda 17, 175. Bu da bizə yoxlama kim olsun. Buradan 8-i yazdıq, 20, bu da 5. Deməli, 2 dənə 8-in 16 eləyəcək 160, 0 atan da yanına. 5 dənə 8-in eləyəcək 40. Burada nə olacaq? Uşaqlar, 160-ın üstünə 40 eləyəcək 200. Buradakının, yəni, bunlara toplamaya aidiyyəti yoxdur uşaqlar. Bu, yəni, vurmasına aiddir. 5 dənə 8-in 40, 0 yazdıq 4 yadda, 2 dənə 8-in 16, 4 yadda 20. Yəni, 200. Sonra uşaqlar... 30-la 4 şəklində. 34. Deməli, 4 dənə 3-ün 12, 120. 4 dənə 4-ün 16. Aha, 120-nin üstündə 16, 20-nin üstündə 16, 36. 136. 4 dənə 4-ün 16, 6 yazdıq. 1 yadda 3 dənə 4-ün 12, 1 də yadda 13. 136. Bəli. Baxırıq bura. 8-i yazdıq buradan. 20. 3, deməli 2 dənə 8-in 16, 160, 3 dənə 8-in 24, aha, deməli 60-ın üstə 20-dir, 84, eləyəcək 184, deməli 3 dənə 8-in 24, 4 yazda 2 yadda, 2 dənə 8-in 16, 2 də yadda 18, 184, bəli. Burada baxırıq, 3 yazdıq burada. 40 yazdıq bura, 6 yazdıq bura, 46-nı bölüb. Təklik onluq ayırıb da doğrusu. 3 dənə 4-ün 12, 0-ı da atdıq yanına 120. Aha, 3 dənə 6-ın da eləyəcək 18. Aha, deməli 3 dənə 4-ün 12, 120, 3 dənə 6-ın da eləyəcək 18. Deməli 20-nin üstündə 18, 38, 138. Baxırıq bura 3 dənə 6-ın 18, 8 yazdıq, 1 yadda 3 dənə 4-ün 12, 1 də yadda 13, 138. Sonra 4 şəkildə 70, o da 5. 4 dənə 7-in 28, yanı da 0 atdıq, 4 dənə 5-in 20. Aha, indi 280 üstü 20 gəldi, eləyəcək 300. Burada 4 dənə 5-in 20, 0 yazdıq 2 yadda, 4 dənə 7-in 28, 2 də yadda 30, yəni 300 elədi. Burada 6-nı yazırıq, 50, bu da 4. Aha, 5 dənə 6-ın 30 yazırıq, 0-ı da atırıq yanına 300, 4 dənə 6-ın 24.
Aha, 300'ün üstü 24, 324 şeklinde yazırıq. 4 dənə altın 24, 4 yazdıq 2 yadda. Deməli 5 dənə altın 32 dəyətdə 32, bəli 324 şəklində yazdıq. Uşaqlar, birinci misalımızdan bu qədər. Uşaqlar, baxırıq misal 2-yə. Deyir, vurma əməlini cədvəl qurmaqla yerinə yetirin. Uşaqlar, biz artıq lövhəyə yazmışıq. Bu şəkildə izahım verəcəm. Deməli, 4-ü yazdıq burdan. Deməli, 214-ü uşaqlar bölürük 100-lüyə. 200 deməli, 10-luq, 10, təklik 4. Aha, deməli, uşaqlar, 4-ü 2-yə vurduq, elədi 8, 800, 4-ü vurduq 10-a, elədi 40, 4-ü vurduq 4-ə, elədi 16. Deməli, uşaqlar, 4-ü 200-ə vurduq, elədi 800, 4-ü vurduq 10-a, elədi 40, 4-ü vurduq 4-ə, elədi 16. Deməli, 840, bunun da üstünə 16 gələndi, 856, 856, 40-ın üstünə 16, 56. Belə yazaq, 4 dənə 4-ün 16, 6 yazdıq, 1 yadda, 1 dənə 4-ün 4, 1 də yadda 5, 2 dənə 4-ün 8, 856. Bu şəkildə də yoxlamış olduq. İndi uşaqlar, 3 vurulsun, 325-i ayırırıq, 325 şəklində. 3 dənə 3-ün 9, 0-lar atdıq yana, 2 dənə 3-ün 6, 60, 3 dənə 5-ün 15. 960, 975, 975, 3 dənə 5-ün 15, 5 yazdıq 1 yadda, 2 dənə 3-ün 6, 1 də yadda 7, 3 dənə 3-ün 9, 975, yoxlamış oluruq bu şəkildə. Sonra uşaqlar 3 vurulsun, deməli 167. 3-ü vurduq 100-ə, 300, 3 dənə 6-ın 18, 0-ı da atdıq, yəni 180, 3 dənə 7-in 21. Toplayaq, 3, deməli, 180-lə 21-i topladıq, 201, o da üstünə 300, 501. Gəlin burada yazıq, 3 dənə 7-in 21, 1 yazdıq, 2 yadda, 3 dənə 6-ın 18, 2 dənə yadda 20, 0 yazdıq, 2 yadda, 1 dənə 3-ün 3, 2 dənə yadda 5. 501. Bu şəkildə uşaqlar toplanmış olduq. 4-ü yazdıq burdan. 185. 4-ü vurduq 100-ə elədi 400. 4 dənə 8-in deməli 32. 0-ı da atdıq yana. 4 dənə 5-in 20. Aha. Deməli, 300-ün üstü 20, 340, o da 400, 740 şəklində. 4 dənə 5-in 20, 0 yazdıq 2 yadda. 4 dənə 8-in 32, 2 də yadda 34, 4 yazdıq 3 yadda. 4 dənə 1-in 4, 3 də yadda 7. 740 şəklində olacaq. 2-ni yazırıq bu şəkildə. 350. 4, 2 dənə 300-ün, 2 dənə daha doğrusu 3-ün 6, 600, 2 dənə 5-ün 10, o da 0 atdıq, 100, 2 dənə 4-ün 8, 600, 708, aha, burada yazırıq 2 dənə 4-ün 8, 2 dənə 5-ün 10, 1 yadda, 2 dənə 3-ün 6, 1 də yadda 7, 708, ikinci misalımızdan da uşaqlar bu qədər. Uşaqlar, baxırıq misal 3-ə. Deyir ki, hasilin nümunəyə uyğun modelləşdirin və hesablayın. Uşaqlar, veribdir burada, deməli, ayrılıqda təkliyə güclüyə, onluğa ayrıb vurub, altından toplama yazıbdır. Yəni, 4 vurulsun 200, 4-ü 200-ə vuranda eləyəcək 800, üstə 4 vurulsun 30, eləyəcək 120, üstə 4-ü də 3-ə 12. Bərabərdir. Yəni, 4-ü vurdu birinci yüzlüyə 4 dənə 2-in 8, 800. 4-ü vurdu, deməli, 10-luğa 4 dənə 3-ün, deməli, 12 yanına da 0 atdıq, 120. 4 dənə 3-ün elədi 12. İndi uşaqlar, 800-ün üstünə 100 gələndə 900, 920, 932. 932, 932. Aha. Burada indi uşaqlar 2 dənə 4-ün 8, 800 üstə 2 dənə də onun nə eləyəcək uşaqlar? 20. O da bərabər 800-ün üstünə 20, necə 800,
20. Burada da yazırıq 820. 410'da təkik yox idi, düzdür mü? Bəli, yoxdur. Aha, sonra uşaqlar burada 3 dənə 2, 600, üstdə 3 dənə 1'in 30, üstdə 3 dənə 4'ün 12, o da bərabərdir. 630, 642. 642, burada da yazırıq 642. İstəsə belə də hesablaya bilər. 3 dənə 4'ün 12, 2 yazdıq 1 yadda, 3 dənə 1'in 3, 1 də yadda 4, 2 dənə 3'ün 6. Bu şəkildə də yoxlaya bilərik. Və uşaqlar baxırıq bura. 2 dənə 4'ün 800, üstdə 2 dənə 3'ün 60, üstdə 2 dənə 5'ün 10. O da bərabərdir. 860, 870. Bu şəkildə də yaza bilərik. 2 dənə 5'ün 10, 0 yazdıq. 1 yadda 2 dənə 3'ün 6, 1 də yadda 7, 2 dənə 4'ün 8, 870. 4 vurulsun 100, 400. Üstdə 4 dənə 9'un 36, deməli 0'ı da yazırıq yanına. 4 dənə 8'in də eləyəcək 32. Bu da bərabərdir. 760, 792. Gəlin burada vuraq. 4 dənə 8'in 32, 2 yazdıq 3 yadda. 4 dənə 9'un 36, 2 də yadda 38, 8 yazdıq. Deməli, aha, burada nəsə cavabımız düz gəlmir. Bir də vuraq, 4 dənə 8'in 32, 2 yazdıq, deməli, 3 yadda, 3 yadda. 4 dənə 9'un, deməli, 36, 3 də yadda, 39, 9 yazdıq, 3 yadda. 4 dənə 1'in 4, 3 də yadda, 7, 792 şəklində oldu uşaqlar. Üçüncü misalımızdan da bu qədər. Uşaqlar, baxaq misal 4-də. Deməli, burada veribdir uyğunlaşdırmağı istəyib bizdən. 4 vurulsun 26-ya uşaqlar uyğun gələcək. 4 vurulsun, mürtərsədə 20 üstə gəlinsin. 6, o da deməli, bərabərdir. Aha, o da bərabər 4 vurulsun. 4, ay, 4 yazdıq. 4 vurulsun 20. 4 vurulsun 20, üstdə 4 vurulsun 6, o da bərabərdir. Aha, deməli, gəlin altından yazaq bunu nəvə. Deməli, 2 dənə 4-ün 8, 80, üstdə 4 dənə 6-ın 24, o da bərabərdir 104. Gəlin belə də hesablayaq, 4 dənə 6-ın 24, 4 yazdıq 2 yadda, 2 dənə 4-ün 8, 2 də yadda 10. 104 eləyəcəkdir cavab. Burada da gəlin 37-ni vuraq 2-yə yenə də. 30 üstə gəlinsin. 7 vurulsun 2 şəklində bərabərdir. 30 vurulsun 2, üstə 7 vurulsun 2. O da bərabərdir uşaqlar. 2 dənə 30-un 60 üstə. 2 dənə 7'in 14, o da bərabərdir 74. Ya da belə yazardıq, 37'ini vuranda 2 dənə 7'in 14, 4 yazdıq. 1 yadda 2 dənə 3'in 6, 1 də yadda 7, 74 elədi, yəni cavab orada. Aha, sonra uşaqlar, məsələ 5'ə baxırıq. Deyək ki, məsələn, ki, üsulu həll edin. Vacib yeşikdəki şirə qutularını sayır. Yeşikdə 8 cərgə qutu var. O deyir, cərgələrdən hər birinə bir qutu əlavə edilsə, hər cərgədə 30 qutu olar. Vasifin saydığı anda yeşikdə cəmi neçə qutu var? Deyir ki, bir qutu da əlavə edilsə, 30 qutu olar. Düzdür mü? Gəlin, biz belə eləyək. Deməli, 30 cərg, bir cərgədəki sayı vuraq, sonra deməli, 30 vurulsun, deməli, 8 cərgən sayı. Deyir, axı, birində əlavə eləsə 30 olar. Çıxılsın 8. Niyə? Cərgən sayını çıxacaq. Deməli, 30-u 8-ə vuranda uşaqlar. 3 dənə 8-in nə eləyəcək? Deməli, 3 dənə 8-in 24, 240, 240-dan da çıxanda 8-in bərabərdir. 240-dan 8-in 32 qutu. Bunu bir də bu variantdan yazmaq olardı. Deməli, 30 çıxılsın 1, vurulsun 8. Niyə? Çünki
8 sıranın sayıdır axı. 30'dan 1'in çıxdıqda nə edir uşaqlar? 29 vurulsun 8. O da bərabər 8 dənə 9'un 72. 2 yazdıq 7 yadda. 2 dənə deməli 8'in. Aha, 2 dənə 8'in 16, 7 də yadda deməli 23. 232 qutu. Deməli, uşaqlar, burada elə yuvarlaq formada vurduq, sıranın sayı qədər çıxdıq. Çünki hərəsinə deyirdi, birini əlavə eləsə. Ona görə sıranın sayı qədər çıxdıq, 8 çıxdıq, 232 qutu. Bir də ki, əgər 30 olacaqdırsə, deməli, elə 29-dur. İndi neçə qutu var? Cavab 232 qutu var idi. Var idi. Uşaqlar, bizə iki üsulla deyirdi, hər iki üsul düzgün variantdır. Bir bu üsulla hesabladıq, bir də bu üsulla. Yəni, heç biri səhv deyil. Hər ikisi də düzdür, bu şəkildə hesablamalı idi. Birinci elə 30 formasında yazdıq, sıranın sayı qədərin sonra çıxdıq 240-dan. Sonra buradakı 30-da deyirdi, bir qutu da əlavə edilsə 30 qutu olar. Ona görə 30-dan çıxdıq, birin 29-u vurduq 8-i, o deyilədi. 232. Baxırıq sonuncu misalımıza. Misal 6-ya deyir, qruqların həm yerini dəyişməklə, həm də əlverişli hesablamaq üçün qruplaşdırmaqla hesablayın. Uşaqlar, deməli, veribdir. 4 vurulsun, 3 vurulsun, 25. Uşaqlar, 4 dənə 25-i vurduqda. 4 dənə 25-i nə edəcək? 100. Düzdür mü? 100 də vurulsun, 3. Bərabərdir, 300. Yəni, deməli, 4-ü vurduq 25-ə, 4 dənə 25-i nə verdi bizə? 100, 100-ü də 3-ə vuranda eləyəcək 300. Sonra uşaqlar, burada 2 ilə 50-ni, 2-ni vurduq 50-yə 100, 100-ü vurduq 7-yə elədi 700. Yaxşı gəlin, belə yazaq, 100 vurulsun 7, o da bərabərdir 700. Aha, burada yenə də 25-lə 4-ü vurduq, elədi 100. Vurulsun 9, o da bərabərdir 900. Sonra burada yenə 25 ilə 4-ü vurduq 100. Vurulsun 7, o da bərabərdir 700 şəklində oldu. Başqa bizdən nəsə istəyirdi mi? Xeyr, istəmirdi. Bu qədər sadə misallarımızın həlli. Uşaqlar, bugünkü dərsimizdən bu qədər, tapşırıqlarımızdan bu qədər. Kanalımıza abunə olmaq, videomuzu bəyənmək və videomuzu dostlarınızla, sinif yoldaşlarınızla paylaşmaq. Unutmayın, növbəti dərslərimizdə görüşənə qədər. Hələlik uşaqlar!